Əziz və hörmətli tələbələr, hörmətli dinləyicilər, bugünkü mühazirəmizdə ağciyər xəstəlikləri fənninə aid olan plevrit və digər orqanların vərəmi, vərəmin yanaşı xəstəliklərlə gedişi haqqında məlumatı diqqətinizə çatdıracağım. Qeyd edeyim ki, plevritlər daxili xəstəliklərini, eyni zamanda ağciyər xəstəliklərinin həm vərəm mənşəli, həm infeksiyon, həm qeyri-infeksiyon patologiyalarının böyük bir hissəsini təşkil edir. Və daxili xəstəliklərin təxminən 5-10%-ində, pnevmoniyaların 40%-ə qədərində plevritlər müşahidə olunur. O cümlədən bəd xasiyyəli şişlər zamanı, sistem patologiyalarında da plevritlər rast gəlinə bilər. Vərəm mənşəli plevritlər həm ilk dəfə aşkar olunan vərəm xəstələrinin içərisində, həm də dispanser qeydiyyatda olan vərəm xəstələrinin müəyyən bir hissəsini təşkil edir. Plevritlər haqqında yetərli məlumat almaq üçün ilk olaraq plevranın normal quruluşunu bilmək lazımdır. Bu baxımdan plevranın normal quruluşu haqqında yaddaşımızı təzələmək üçün bir iki fikir bildirmək istəyirəm ki, plevra parietal və visceral səhifələrdən təşkil olunmuşdur və hər iki səhifəsi ardıcıl yerləşmiş 6 qatdan ibarətdir. Belə ki, mezotelial qat, sərhət membranası, nazik kollagen liflərdən ibarət səthi qat, elastiki liflər şəbəkəsi, elastiki lifli dərin şəbəkə və kollagen qat. Bu qatın hamısı həm parietal, həm də visceral səhifələrdə var. Amma bir fərqli xüsusiyyət ondan ibarətdir ki, parietal plevrada bu qatlar visceral plevraya nisbətən daha yaxşı inkişaf etmişdir. Və bir şey də diqqətinizə çatdırım ki, İlk qat olan mezotelial qatdan inkişaf eləyən mezotelioma deyilən plevranın bəd xasiyyəli şişi gündəlik praktikamızda da rast gəldiyimiz patologiyalardan biri olub, adətən hemoragik eksudatın olması ilə xarakterizə olunur. Yəni, bunu da praktik olaraq diqqətinizə çatdırmağı özümə borc bildim. Plevral mayenin normal tərkibi haqqında bir neçə kəlmə deyim. Qeyd edeyim ki, plevra boşluğunda normada sağlam şəxslərdə 0,5-2 ml-ə qədər plevral maye olur ki, bu plevral maye tənəffüs haqqı zamanı plevra səhifələrinin bir-birinə sürtünməsinin qarşısını alır və bu plevral mayenin normal tərkibi təxminən qan plazmasının tərkibinə yaxındır. Belə ki, həm orqanoleptik xüsusiyyətləri, hüceyrə tərkibi və biokimyəvi xüsusiyyətlərinə əsasən qan plazmasına, qana yaxın olan bir göstəricilərlə səciyyələnir. Plevral mayenin dövranı haqqında qeyd edeyim. Parietal və visceral plevranın hər ikisinin həm ifraz etmə, həm də sorucu funksiyaları var. Amma qeyd edeyim ki, visceral plevrada qan damarları, kapilyar şəbəkə, parietal plevrada isə limfa damarları daha çoxdur və buna görə də əsas ifraz etmə funksiyası visceral plevradan, sorucu funksiya isə parietal plevradan, xüsusilə qabırğa arası sahələrdə olan xüsusi yuvacıqlar, bəzi ədəbiyyatlarda, xüsusilə də Rus ədəbiyyatlarında və Rus dilindən tərcümə olunan ədəbiyyatlarda dırnaq arasında lüklar da yazılır ki, bu yuvacıqlarda sorucu funksiyası daha yüksəkdir. Beləliklə, visceral plevra daha çox ifraz etmə, parietal plevra isə daha çox sorma, sorucu funksiyasını yerinə yetirir və normada sağlam insanlarda visceral plevradakı kapilyar şəbəkəsindən ifraz olunan plevral maye ilə parietal plevradan sorulan maye arasında tarazlıq olur. Yəni, nə qədər ifraz olunursa visceral plevradan, o qədər də parietal plevradan sorulur və patoloji toplanma olmur. Amma qeyd edeyim ki, fizioloji olaraq gərgin fiziki iş zamanı hormonal dəyişikliklərdə, məsələn, menstruasiya dövründə də plevra boşluğundakı mayenin həcmi fizioloji olaraq 30 ml-ə qədər arta bilər. Plevra boşluğunda mayenin patoloji olaraq toplanması bir neçə səbəbdən ola bilər. Belə ki, visceral plevradakı kapilyarların keçiriciliyinin artması, parietal plevranın sorucu funksiyasının azalması, zəifləməsi, plevra boşluğundakı onkotik təzyiqin artması, qanın onkotik təzyiqinin azalması, limfa damarlarındakı dövranın pozulması və s.
Plevra boşluğuna toplanan patoloji maye transudat ve eksudat olmaqla iki yerə bölünür. Qeyd edeyim ki, transudat ve eksudatın bir-birindən fərqli xüsusiyyətləri var ki, bunları fərqləndirməyi bacarmalıyıq. İlk olarak onu bildirim ki, transudat adətən qeyri-iltihabi, qeyri-infeksiyon olub, tərkibinə görə qan plazmasına yaxındır. Amma eksudat daha çox infeksiyon, iltihabi proseslərdə olan və mənşəyindən asılı olaraq fərqli xüsusiyyətlərə malik olan bir plevral mayedir. Bir neçə xüsusiyyətinə əsasən fərqləndirməyi qeyd edeyim. Transudatın xüsusi çəkisi 1015'ə qədər, eksudatınki isə bundan çox. Zülalların miqdarı 30 gram litrə qədər transudatda, eksudatda isə 30 gram litrdən çox. Rivald sınağı eksudatda müsbət olur. Yaddaşınızı təzəliyim ki, Rivald sınağı eksudat və transudatı bir-birindən fərqləndirmək üçün onun tərkibindəki zülalların səviyyəsinə əsasən istifadə olunan ekspres sınaqdır. Belə ki, bu məqsədlə bu sınağın aparılması üçün distillə olunmuş su götürülür, təxminən 100-150 ml. İçərisinə 2-3 damcı sirkə turşusu əlavə olunur. Və müayinə elədiyimiz plevral maye, yəni transudat ya eksudat damcı ilə həmin mayenin içərisinə damızdırılır. Əgər həmin bu damızdırdığımız məhlulun, yəni plevral mayenin daha doğrusu tərkibində zülalların miqdarı çox olarsa, hansı ki orada seramusin deyilən zülal vardır ki, sirkə turşusunun təsiri nəticəsində o denaturasiyaya uğruyur və çöküntü formasında siqaret tütsünə bənzər çöküntü yaranır və buna əsasən sınağın nəticəsi müsbət qiymətləndirilir. Eyni zamanda plevral maye ilə qanda zülalın nisbətinə əsasən eksudatda bu 0,5-dən yüksək olur ki, bu da eksudat və transudatın bir-birinə fərqləndirilməsi üçün önəmlidir. Vərəm plevriti haqqında danışacağım deyə infeksiyanın, o cümlədən də vərəm infeksiyasının plevraya daxil olma yolları haqqında bir neçə kəlmə deyim ki, həm limfagen, həm təmas, həm də hematogen yolla infeksiya plevra boşluğuna keçə bilər. Eyni zamanda vərəm infeksiyası da, vərəm mikobakteriyaları da bu yollarla plevraya nüfuz edə bilər. Plevritlərin çoxlu təsnifatı var. İnkişafına görə birincili və ikincili olmaqla iki böyük yarım qrupa bölünür. Qeyd edeyim ki, birincili və ikincili plevritlərdə hər ikisində vərəm mənşəli və şiş mənşəli ola bilər. Amma fərqli xüsusiyyəti ondan ibarətdir ki, vərəm mənşəli plevrit dedikdə birincili vərəmdə olduğu kimi ilk dəfə vərəm mikobakteriyaları ilə yoluxma nəticəsində, yəni vərəm çöplərinin steril orqanizmə düşməsi nəticəsində yaranan plevrit nəzərdə tutulur. İkincili plevritlər dedikdə, ikincili vərəm plevritləri dedikdə isə vərəm mikobakteriyaları ilə təkrari yoluxma nəticəsində və yaxud orqanizmdə olan köhnə vərəm ocaqlarının aktivləşməsi nəticəsində yaranır. Amma şiş mənşəli onkoloji proseslərdə birincili olaraq, ilk olaraq plevrada inkişaf edən, məsələn, mezotelioma, ikincili isə hər hansı bir orqanda olub sonradan plevraya keçməsi, yəni metastatik olması nəzərdə tutulur. Patogenezinə görə infeksiyon və qeyri-infeksiyon plevritlər olmaqla iki qrupa bölünür. Qeyd edeyim ki, infeksiyon plevritlər bütün infeksiyalar, həm qram müsbət, həm qram mənfi, həm spesifik, həm qeyri-spesifik, həm aerob, həm anaerob, hər biri törədə bilər. Hətta qeyd edeyim ki, virus mənşəli, göbələk mənşəli plevritlər də praktikamızda rast gəlinən hallardan, patologiyalardan biridir. Qeyri-infeksiyon plevritlər dedikdə isə limfa dövranının pozulması, onkoloji proseslərdə, ürək mənşəli, bəzi qaraciyər çatışmazlığına səbəb olan hallarda, yəni ürək-qan damar sisteminin dolayısıyla çatışmazlığı ilə müşahidə olunan patologiyalarda müşahidə oluna bilər. Kliniki gedişinə görə kəskin, yarım kəskin və xroniki olmaqla 3 yerə bölünür. Patanatomik olaraq fibrinoz və eksudativ, yəni quru və eksudativ plevrit olmaqla iki yerə bölünür və burada diqqətinizə bir şey çatdırım ki, bu bölgü də əslində nisbidir. Çünki eksudativ plevritin yaranması zamanı eksudatın toplanmasından əvvəl müəyyən bir mərhələdə quru plevrit olur, sonradan mayenin depolaşması
Yəni, visceral plevradan ifraz olunan mayenin artması, parietal plevradan isə sorulan mayenin azalması səbəbinə plevra boşluğunda mayenin patoloji toplanması olur və prosesin müəyyən müddətdən sonra stabilləşməsi və geriyə sorulması zamanı sağalmanın tam bərpa olunmasına, tam sağalana qədər olan son mərhələdə müəyyən bir müddət yenə də qrup plevrit olur. Yəni, başlanğıcda və sonda, yəni eksudativ plevritin həm başlanğıcında, həm sonunda da müəyyən bir mərhələdə qrup plevrit olur. Yəni, bu dövrdə biz hətta bunu auskultasiya zamanı plevranın sürtünmə küyünün təyin olunmasına əsasən də müəyyən edə bilirik. Plevra boşluğunda toplanan eksudatın xarakterinə görə də plevritlərin bir neçə forması var. Belə ki, seroz, seroz fibrinoz, irinli, hemoragik, eozinofil, xolesterinli, xüsusilə uzun illər davam edən proseslərdə olur, xilloz, pseudoxilloz, qarışıq və s. Plevraya mayenin yığılmasının əsas səbəbləri haqqında onu qeyd edeyim ki, transudatın yığılması daha çox ürək mənşəli, ürək qan damar sistemindəki durğunluq nəticəsində eksudatın toplanması isə infeksiyon proseslərdə daha çox spesifik və qeyri-spesifik infeksiyalarla əlaqədar olaraq yarana bilir. Plevra boşluğuna toplanan mayenin lokalizasiyasından asılı olaraq plevritlərin müxtəlif formaları var. Belə ki, plevra boşluğunda mayenin toplanma yerinə əsasən payarası plevrit, zirvə plevriti, mediastinal plevrit, total plevrit, kisələşmiş plevrit, kostodiafragmal plevrit və s. olmaqla bir neçə yerə bölünür. Amma burada bir şey diqqətinizə çatdırım ki, kisələşmiş plevrit dedikdə kostodiafragmal sinusdakı mayenin sorulması zamanı kisələşməsi nəzərdə tutulsa da, neçə forması, o cümlədən payarası plevritdə, mediastinal plevritdə, zirvə plevritdə, əslində kisələşmiş plevritdə. Sadəcə kisələşmişin ayrıca bir forma kimi yazılması, kostodiafragmal sərbəst mayenin sorulmasının zəif getməsi nəticəsində, yəni dinamikanın sorulmanın zəif getməsi ilə əlaqədar olaraq bitişmələrin yaranması və nəticədə kisələşmiş plevritin yaranmasıdır. Qeyd edeyim ki, kisələşmiş plevritin yaranması artıq müalicədə müəyyən bir problemlərlə rastlaşdıq deməkdir. Çünki prosesin kisələşmiş formaya keçməsi müalicənin daha çətin olmasına və bu prosesin sorulmasının daha zəif gedəcəyinə bir işarədir. Vərəmin bütün formalarında, o cümlədən də vərəm plevritində də kisələşmiş forma olduqda vərəm əleyhinə dərmanların həmin iltihabi proses olan ocağa keçməsi, diffuziya qabiliyyəti çox zəifdir. Belə ki, ən güclü vərəm əleyhinə dərmanlardan biri olan və ən güclü diffuziya qabiliyyətinə malik olan izoniazitdir ki, təxmini hesablamalara görə bir molekul izoniazit 1 cm fibroz qatı təxminən bir həftəyə keçir. Bir molekul streptomitsin, hansı ki ilk vərəm əleyhinə dərmandır, 1944-cü ildə Waksman tərəfindən kəşf olunubdur, 1 cm fibroz qatı təxminən bir aya keçir. Plevra boşluğunda toplanan mayenin miqdarına görə, həcminə görə də plevritlərin bir neçə forması var. Belə ki, məhdudlaşmış plevrit deyilən, yəni döş qəfəsinin bir yarısının və yaxud da ağciyərin həcminin üçdə biri plevral maye ilə tutularsa, buna məhdudlaşmış plevrit deyilir. Əgər ağciyərin həcminin və yaxud da döş qəfəsinin bir yarısının üçdə ikisi plevral maye ilə tutularsa, buna subtotal, döş qəfəsinin bütöv bir yarısı və yaxud da ağciyərin bütöv bir həcmi maye ilə tutulmuş olarsa, buna isə total plevrit deyilir. Eksudativ plevritin klinik praktikada rast gəldiyimiz fərqli olan, məsələn, bayaq dediyim kisələşmiş plevritə xas olan birinci rentgenogrammada olan görüntüdür ki, burada adətən bu kisələşmiş plevrit kostodiafragmal sinusda sərbəst mayenin sorulmasının zəif getməsi ya müalicənin adekvat olmaması və yaxud da ki bu qeyri-düzgün müalicə nəticəsində ola bilər və müayinə nəticəsində armudvari kölgəliyin olması, hətta bəzən radioloqlarımızda kisələşmiş plevritin olduğuna işarə eləyən dırnaq arasında armudvari kölgəliyin olduğunu qeyd edirlər. Digər bir rentgenogrammada isə plevra boşluğuna mayenin toplanması ilə yanaşı havanın da dolmasını görürsüz.
Əslində burada artıq horizontal səviyyədə olan bir kölgəliyin olduğunu görürük. Amma plevra boşluğunda mənfi təzyiq olduğuna görə, normada mənfi təzyiq olduğuna görə plevra boşluğuna mayenin toplanması zamanı səviyyə belə düz horizontal səviyyədə deyil. Ellipsə bənzər əyri formasında olur. Amma plevranın tamlığının pozulması və nəticədə plevra boşluğuna havanın da dolması olduqda, başqa sözlə plevra boşluğundakı təzyiqin normada olan mənfi təzyiqin atmosfer təzyiqinə yaxınlaşması, hətta bəzən atmosfer təzyiqindən də yuxarı müsbətə doğru dəyişməsi halında bax belə horizontal səviyyədə, yəni pnevma plevritlərdə olan bax belə xarakterik rentgenoloji görüntünün olması səciyyəvidir. Plevritlər haqqında ümumi fikirlərin ardınca sırf vərəm plevritlərinə aid olan bir neçə kəlməni diqqətinizə çatdırmaq istəyirəm. Vərəm plevritləri patogenetik mexanizminə görə 3 formaya bölünür. Allergik, perifokal plevrit və plevranın vərəmi. Qeyd edeyim ki, allergik plevrit ilkin bir forma kimi, yəni vərəm mikobakteriyaları ilə ilk dəfə yoluxma nəticəsində yaranan bir klinik forma kimi, vərəm mikobakteriyalarının toksinlərinin təsiri nəticəsində visceral plevradakı kapilyarların keçiriciliyinin artması ilə əlaqədar olaraq yaranır. Və bu paraspesifik və yaxud toksiko-allergik reaksiya fonunda yaranır. Bu baxımdan da buna allergik plevrit deyilir. Daha çox uşaq və yeniyetmələrdə ilk dəfə yoluxma nəticəsində yaranır. Həm prosesin progressivləşməsi, inkişafı, həm də sorulması çox sürətlə baş verir. Qeyd edeyim ki, hətta bəzən desensibilizasiya edici müalicə nəticəsində də, yəni yalnız və yalnız antihistamin preparatlar və desensibilizasiya edici müalicə nəticəsində müsbət nəticə əldə eləmək olur. Perifokal plevrit subplevral yerləşmiş ağciyər toxumasındakı vərəm prosesinin və yaxud da spesifik iltihabı prosesin plevraya nüfuz etməsi, plevraya keçməsi nəticəsində yaranır. Plevranın vərəmi və yaxud irinli plevrit, bildiyiniz kimi irinin boşluqlara, o cümlədən plevra boşluğuna da toplanmasına empiema deyilir və yaxud empiema həm ağciyər vərəminin hər hansı bir klinik forması və yaxud da digər orqan və sistemlərdə olan vərəm prosesinin limfogen və hematogen yolla yayılması nəticəsində yarana bilər. Qeyd edeyim ki, ağciyər vərəminin klinik formaları arasında daha çox subplevral yerləşən destruktiv ağciyər vərəmi zamanı, məsələn, plevranın altında ağciyərin kavernoz, fibroz kavernoz vərəmi olan xəstələrdə kavernanın tamlığının pozulması və visceral plevranın tamlığının pozulması ilə əlaqədar olaraq kavernanın daxili qat kütləsinin plevra boşluğuna tökülməsi ola bilər, hansı ki, kavernanın daxili qatı piagen nekratik və yaxud kazioz nekratik qat adlanırdı ki, orada kazioz nekroza uğramış ağciyər toxuması və bunun tərkibində külli miqdarda vərəm mikobakteriyaları var və həmin vərəm mikobakteriyaları plevra boşluğuna töküldükdə orada plevranın səthində spesifik iltihabı prosesin inkişaf etməsinə səbəb ola bilər və yaxud da hər hansı bir orqanda sümük vərəmində, dəri vərəmində, mədə bağırsaq sistemində hematogen yolla da vərəm mikobakteriyaları plevraya nüfuz edə bilər. Plevritlərin əsas 3 əlaməti var, yəni vərəm plevritləri üçün xas olan əsas 3 əlamət vardır ki, döş qəfəsində ağrının olması, quru öskürəyin olması və təngi nəfəsliyin olması ən çox rastlaşdığımız, praktikada ən çox müşahidə olunan əlamətlərdəndir. Bununla yanaşı, plevrit əgər vərəm mənşəlidirsə, təbii ki, vərəm intoksikasiyası üçün xas olan nisbi patognomonik əlamətlər, yəni axşama doğru zəif subfebril hərarətin olması, gecə tərləmələrinin olması, eyni zamanda ümumi halsızlıq, zəiflik əlamətlərinin qabarıq bürüzə verməsi halları da olur. Vərəm plevritlərinə diaqnozun qoyulmasında plevritlərin həm vərəm mənşəli olmasını göstərən əsas, həm də dolayı əlamətlərə fikir vermək lazımdır. Qeyd edeyim ki, plevritin vərəm mənşəli olmasını göstərən əsas əlamətlər ağciyərlərdə aktiv vərəm prosesinin olmasının rentgenoloji əlamətlərinin təyin olunması və bəlğəmdə və yaxud da plevral mayedə vərəm mikobakteriyalarının aşkar olunması, plevroskopiya zamanı vərəmə xas olan dəyişikliklərin müəyyən olunması və biopsiya materialında vərəm üçün xas olan spesifik patomorfoloji dəyişikliklərin, yəni vərəm qabarcığı, kazioz, nekrozun təyin olunmasına əsasən
bu əsas əlamətlərə görə plevritin vərəm mənşəli olduğunu söyləyə bilərik. Bir də plevritlərin vərəm mənşəli olmasına şübhə yaradan və yaxud da dolayı əlamətlər vardır ki, bu ağciyərlərdə vərəmdən sonraki qalıq dəyişikliklərin, məsələn fibroz, kalsinat, tutaq qon ocağının qalması, anamnezində vərəm xəstəliyini keçirdiyini deməsi və yaxud da vərəmli xəstə ilə kontakt olmasını deməsi, tuberkulin sınaqları zamanı müsbət cavab reaksiyasının olması, eyni zamanda tuberkulinlə immunoloji müayinələr zamanı müsbət cavab reaksiyalarının olması bu plevritin vərəm mənşəli olmasına şübhə yaradan və yaxud da dolayı olan əlamətlərdir. Plevritlərin klinik təzahürləri haqqında bir neçə kəlmə deyim. Qeyd edeyim ki, quru və ekstati plevritlərdə hər ikisində oxşar olan və müəyyən qədər fərqli olan əlamətlər mövcuddur. Oxşar olan əlamətlər ondan ibarətdir ki, hər iki formada ümumi intoksikasiya əlamətləri, yəni halsızlıq, iştahsızlıq, gecə tərləmələri, axşamlar subfebril hərarətin olması, əgər ağciyərlərdə yanaşı olaraq proses yoxdursa, o halda quru öskürəyin olması ümumi oxşar olan əlamətlərdir. Fərqli olan əlamətlər isə ondan ibarətdir ki, quru plevritlərdə adətən xəstə sağlam tərəfə əyiləndə ağrının artması müşahidə olunur. Çünki patologiya olan tərəfdə plevra səhifələrinin bir-birinə daha sıx olması, daha çox sürtünməsi bu ağrının yaranmasına səbəb olur. Çünki plevra səthi ağrı reseptorları ilə çox zəngindir və qıcıqlanma nəticəsində güclü ağrı tutmaları olur. Amma eksudativ plevrit zamanı sözsüz ki, burada plevra boşluğunda toplanan mayenin səviyyəsindən asılıdır. Amma xüsusilə subtotal və total eksudativ plevrit zamanı xəstələrin məcburi xüsusi vəziyyəti və yaxud da xəstələr üçün rahat olan vəziyyət daha çox patologiya tərəf üzərində uzanması, yatmasıdır ki, digər ağciyərin ekskursiyasının normal olmasını təmin etmək və yaxud da oksigeni olan tələbatı ödəmək üçün tənəfüsdə digər ağciyərin normal iştirakını təmin etməkdən ötürüdür. Bununla yanaşı, quru plevrit zamanı plevranın sürtünmə küyünün olması, ekstatik plevritdə səs titrəməsinin müəyyən olunması və perkutor olaraq ekstatik plevritdə mayenin səviyyəsinə uyğun kütlüyün olması və buna uyğun olaraq xarakterik perkutor kütlüyün, xarakterik perkutor dəyişikliklərin olması bu sxemdə də göstərilir. Qeyd edeyim ki, bir kimi qeyd olunan plevra boşluğuna toplanan mayenin səviyyəsini göstərən və perkusiya zamanı perkutor kütlüyün əhatə etdiyi sahədir. Hansı ki, perkusiya zamanı mayenin səviyyəsinə uyğun perkutor kütlüyün əmələ gətirdiyi xətt Ellis-Damoazo xətti. Bəzən Rus ədəbiyyatlarında bunun yanında bir Sakalov da görə bilərsiniz. Yəni Ellis-Damoazo-Sakalov xətti. Və bununla yanaşı patologiya tərəfdə sıxılmış ağciyərə müvafiq Ellis-Damoazo-Sakalov xətti ilə onurğanın arasında əmələ gələn qarlayan düş bıcağı və bu Ellis-Damoazo-Sakalov xəttinin davamı ilə əks tərəfdə sıxılmış divar aralığı və sağlam ağciyərə müvafiq olan Grocco-Raffus iş bıcaqları yaranır ki, bunların da diferensial diagnostik və diagnostik əhəmiyyəti böyükdür. Plevra boşluğuna irinin toplanması, o cümlədən irinli plevrit və yaxud da MPM-anın olması sözsüz ki, daha ağır gedişli, proqnoz baxımından daha qeyri-qənaət bəxş olan, çünki bu daha çox fistulaların yaranmasına, daha uzun sürən patoloji prosesin, daim plevra boşluğunun sanasiya olunmasını tələb edən bir prosesdir. Həm klinik olaraq, həm laborator instrumental müayinələrdə olan dəyişikliklər təbii ki, MPM-ada daha çox olur. Və qeyd edeyim ki, plevritlərin diaqnostikasında vərəmin bütün klinik formalarında istifadə olunan 3 prinsip, 3 mərhələdən istifadə olunmalıdır. Sözsüz ki, sadədən mürəkkəbə, ucuzdan bahalıya və xəstəyə ən az fiziki mənəvi zərər yetirməklə müayinə üsulları tətbiq olunmalı və bu müayinə üsullarının əsasında da diaqnoz əsaslandırılmalıdır. Plevritin vərəm mənşəli olmasına şübhə yaradan ilk olaraq onu qeyd edeyim ki,
verəm intoksikasiyası üçün xas olan nisbi pataqnamonik əlamətlər və yaxud da ki, daha süst, ləng gedişli olması ilə səciyyələnən bir gedişinin olmasıdır. Və bir praktik kliniki olan bir məsələni də qeyd edeyim ki, keçmiş Sovet ölkələrində, o cümlədən də bizdə də, Azərbaycanda da və epidemioloji vəziyyət, vərəmə görə epidemioloji vəziyyət keçmiş Sovet ölkələrindən, o cümlədən bizdən də daha gərgin olan çoxlu regionlar var ki, həmin regionlarda da plevritlər uşaq və yeni yetmə yaşında adətən vərəm mənşəli olur. Yəni, uşaq yeni yetmə və gənc yaşında plevritlər aşkar elədiyimiz halda ilk olaraq bunun vərəm mənşəli olub-olmamasını diferensiyasiya eləmək üçün bu yöndə müayinələrin aparılması tövsiyə olunur. Yaşlılarda isə daha çox onkoloji proseslərdə, ürək-qan damar sisteminin çatışmazlığı, durğunluq nəticəsində yaranan plevritlər daha çox olur. Sözsüz ki, bu heç də onu deməyə əsas vermir ki, uşaqlarda yeni yetmələrdə plevrit olanda bir mənalı olaraq həmişə vərəm düşünək və yaşlılarda plevrit olduysa bir mənalı olaraq vərəm mənşəli deyil, şiş və yaxud da ki, ürək mənşəlidir deyək. Əslində belə deyil, sadəcə rast gəlmə tezliyinə görə müqayisəli olaraq bunu diqqətinizə çatdırmaq istədim. Və digər bir nüansı da qeyd edeyim ki, plevra səhifələrinin qatları təxminən inkişaf eləyərək 5-7 yaşda böyüklərdəki səviyyə çatır. Və 40 yaşdan sonra isə involyusiya olur. Yəni plevritlər daha çox 5-7 yaşdan 40 yaşa qədər olan insanlarda, yəni bu arada olan yaşlarda daha çox müşahidə olunur. Eksudativ plevritin diaqnozunun təsdiq olunması, mənşəyinin təyin olunması üçün plevranın funksiyasından geniş istifadə edirik. Yəni, torakosintezdən qeyd edeyim ki, bu həm diaqnostik olaraq, yəni əsasən diaqnostik olaraq və subtotal və total eksudativ plevritlərdə isə xəstənin şikayətlərini, vəziyyətini müəyyən qədər yüngülləşdirmək üçün də əhəmiyyətlidir. Amma bir şey nəzərinizə çatdırım ki, bu plevra boşluğundakı mayenin evakuasiyası heç də xəstənin müalicəsi və sağalması demək deyil. Çünki səbəb təyin olunub və plevra boşluğuna mayenin toplanması səbəbi aydın olub ona qarşı müalicə aparılmazsa, biz nə qədər də evakuasiya etsək, təkrari olaraq mayenin plevra boşluğuna toplanması və depolaşması olacaqdır. Klassik olaraq torakosintezin aparılma yeri 7-ci qabırğa arası sahədə, arxa kürək və orta qoltuq xəttinin arasından aparılır. Və qeyd edeyim ki, funksiya həmişə aşağıdakı qabırğanın üst kənarından aparılmalıdır. Çünki bildiyimiz kimi qabırğanın aşağı kənarında damar sinir dəstəsi keçir və orada xüsusi şırım var ki, həmin şırımdan bu dəstə keçir və alt kənardan apardıqda zədələyə bilərik. Və qeyd edeyim ki, plevra boşluğunda olan mayenin evakuasiyası zamanı bir dəfəyə 1 litrdən artıq mayenin evakuasiya olunmaması, drenə olunmaması tövsiyə olunur. Çünki əgər çox mayeni bir dəfəyə drenə edəriksə, bu halda ortostatik kollaps ola bilər. Yəni, qan dövranının pozulması, böyük kütləsinin ağciyərlərə gəlməsi nəticəsində beynin qısa müddətli qan təchizatının pozulmasına səbəb ola bilər ki, bu hal baş verməsin deyə plevra boşluğundakı mayenin maksimum 1 litr həcmindəki mayenin bir dəfəyə drenə olunması tövsiyə olunur. Və bu götürülən plevral mayenin tədqiqinə əsasən biz prosesin mənşəyini təyin edə bilirik. Qeyd edeyim ki, vərəm mənşəli eksudativ plevritlər zamanı heç də həmişə plevral mayedə vərəm mikobakteriyalarını aşkar edə bilmirik. Məsələn, patogenetik olaraq növlərinə fikir versək, allergik formalı vərəm mənşəli plevritdə demək olar ki, vərəm mikobakteriyaları tapılmır plevral mayedə. Perifokal plevritdə bəzi hallarda tapıla bilər, bəzən yox. Amma MPM-ada əksər hallarda irinin tərkibində vərəm mikobakteriyalarını aşkar etmək mümkün olur. Bundan başqa formalı elementlərə görə də bəzən müəyyən qədər istiqamət verici bir faktor kimi də
klinik praktikada istifadə edirik. Məsələn, əgər pleural mayedə limfositlərin sayı çoxdursa, yəni limfositlər plevritdirsə, ilk olaraq prosesin vərəm mənşəli olabilməsini düşünürük. Və yaxud da ki, əgər neytrofillərin üstünlüyü ilə olarsa, burada daha çox qeyri-spesifik iltihabi prosesin olması. Əgər hər ikisi, həm limfositlər, həm neytrofillər çox olarsa, bu halda daha çox onkoloji prosesin olabilməsini. Sözsüz ki, yanaşı olaraq atipik hüceyrələr də tapılarsa, bu bir mənalı olaraq onu təsdiq edəcəkdir. Bir çox hallarda biopsiya materialının tədqiqinə gərək olur ki, plevritlər zamanı diagnozun əsaslandırılmasında, hansı ki, biopsiya materialında spesifik patomorfoloji dəyişikliklərin aşkar olunmasına əsasən təxminən 60-93% halda vərəm mənşəli plevritin diagnozunu qoymaq mümkündür. O cümlədən onkoloji proseslərdə də təxminən 70%-in üzərində bu hallarda plevritlərin onkoloji olan bir proseslərlə əlaqədar olduğunu müəyyən etmək mümkündür. Yuxarı tənəffüs yollarının vərəmi haqqında bir neçə kəlmə deyim. Qeyd edeyim ki, yuxarı tənəffüs yollarının vərəmi bəzi hallarda izolə olunmuş şəkildə, yəni ağciyər vərəmi olmadan da müşahidə oluna bilər. Amma əksər hallarda daha çox rast gəlinən halı isə ağciyər vərəmi olan xəstələrdə, xüsusilə də xroniki destruktiv ağciyər vərəmi olan xəstələrdə müşahidə olunmasıdır. Bu, xüsusən ağciyər vərəmi olan xəstələrin vaxtında aşkar olunmaması və yaxud da ki, düzgün müalicə olunmaması zamanı prosesin uzun müddət xroniki sürməsi ilə əlaqədar olaraq yaranır ki, hansı ki bu xəstələrdə uzun müddət külli miqdarda bəlğəm ifrazı olur ki, bu bəlğəmin içərisində də çoxsaylı vərəm mikobakteriyaları olur və bu vərəm mikobakteriyaları tənəffüs yolları ilə və yaxud da intrakanalikulyar yolla xaric olaraq xaric olduğu zaman tənəffüs yollarının da selili qişasında spesifik iltihabi proses törədə bilir. Tənəffüs yollarının vərəmi dedikdə ən çox qırtlağın, traxeyanın və bronxların vərəmi müşahidə olunur. Qeyd edeyim ki, qırtlağın vərəmi bəzi hallarda birincili olaraq vərəm mikobakteriyalarının hematogen yayılması nəticəsində yarana bilər. Məsələn, praktikamızda belə hallarla rastlaşırıq. Mənim də bir neçə belə pasientim olubdur ki, xəstələr heç bir ağciyər patologiyası olmadan və yaxud da ki, ağciyərlərin müayinəsində heç bir patoloji dəyişikliyi aşkar olunmadan o uzun müddət öskürək, intoksikasiya əlamətləri, səsin batması, yəni tın-tınlaşması, hətta afoniya həddinə qədər səsin itməsi, bəzi hallarda udmanın ağrılı olması və s. şikayətlərə əsasən bu şikayətlər olduğuna görə təbii ki, ən çox müraciət elədikləri həkimlər də lor həkimlər olur və müayinə nəticəsində prosesin vərəm mənşəli olduğu, yəni qırtlağın vərəminin olduğu müəyyən olunubdur və belə xəstələrin müalicə olunması, konservativ vərəm əleyhinə müalicələrin tədbiqi nəticəsində tam sağalması mümkündür və mövcuddur. Qırtlağın vərəminin ən çox rast gəlinən halı isə ağciyər vərəminin destruktiv formaları olan xəstələrdir. Məsələn, fibroz kavernoz ağciyər vərəmi olan xəstə çoxlu həcmdə bəlğəm ifraz edir ki, bu bəlğəmin tərkibində külli miqdarda vərəm çöpləri var və onlar tənəffüs yolları ilə xaric olarkən səs büküşünün altında ilişib qalır və orada əlverişli şərait olduğu üçün qırtlağın vərəminin yaranmasına səbəb olur. Qırtlağın vərəminin bu yolla, yəni bəlğəmlə intrakanalikulyar sputagen yolla yayılması, yəni sputum bəlğəm deməkdir, patogenetik olaraq ikinci yaranma yoludur. Qeyd edeyim ki, qırtlağın vərəminin infiltrativ, xoralı və çapıqlı formaları var. Əslində bu formalar bir-birinin davamını təşkil edir. Yəni, ilk olaraq infiltratlar yaranır, sonra kazioz nekroz nəticəsində xoralar formalaşır, sonra prosesin sağalması nəticəsində çapığın əmələ gəlməsi ilə nəticələnir. Traxeya və bronxların vərəmində xəstələrin əsas şikayəti üzücü, quru öskürəyin olmasıdır. Hansı ki, öskürək əleyhinə dərmanlara çox pis tabi olan bir spesifik üzücü, bəzi ədəbiyyatlarda hətta buna ürücü öskürək də deyirlər, yuxarı tənəffüs yollarının patologiyalarında, o cümlədən vərəmində müşahidə olunan və vərəm üçün xas olan ümumi intoksikasiya əlamətləri ilə yanaşı öskürəyin olması tipik əlamətlərindən biridir. Traxeya və bronxların vərəmi də infiltrativ, xoralı və produktiv olur.
Və qeyd edeyim ki, bu mərhələlərdə, bu formalarda mərhələli olaraq bir-birinin davamını təşkil edir. Yəni, ilk olaraq infiltrativ olur, sonra kazioz nekroz nəticəsində xoralar formalaşır və qırtlağın vərəmində olan çapıqlı forma ilə produktiv mərhələdə çapıq formalaşır, yəni produktiv formalara ayrılır. Yuxarı tənəffüs yollarının vərəminin diaqnozunun qoyulmasında sözsüz ki, əgər yanaşı ağciyər vərəmi də varsa, o halda o qədər də çətinlik törətmir. Yox, əgər izolə olunmuş şəkildə yaranırsa, bu halda yaxmanın və yaxud da bronxoskopiya vasitəsilə müayinə olunub bronx yüntüsünün götürülməsi və bronxoskopiya zamanı vərəmə xas olan yuxarı tənəffüs yollarındakı spesifik dəyişikliklərin əgər gərək olarsa biopsiya materiallarının götürülərək diaqnozun dəqiqləşdirilməsi mümkündür. Digər orqan və sistemlərin vərəmi haqqında. Digər orqan və sistemlərin vərəminə keçməzdən öncə bir şey diqqətinizə çatdırmaq istəyirəm ki, orqanizmdə elə bir toxuma, elə bir orqan, elə bir sistem yoxdur ki, həmin toxumanın, orqanın, sistemin vərəm mənşəli iltihabı xəstəliyi olmasın. Yəni, bütün orqanlarda vərəm xəstəliyi olur. Düzdür, bəzən vərəm deyəndə əksər hallarda çox adamın düşündüyü yalnız ağciyərlər, tənəffüs orqanları olur, amma əslində belə deyil. Bütün orqanlarda ola bilər. Düzdür, daha çox tənəffüs orqanlarında olur, amma buna baxmayaraq bütün orqanlarda vərəm ola bilər. Digər orqan və sistemlərin vərəminin təsnifatına keçməzdən əvvəl bir şey ilə diqqətinizə çatdırım ki, keçmiş belə deyək də, Sovet məktəbinin verdiyi təsnifata, yəni fiziatrların qurultayının verdiyi təsnifata görə plevritlər yuxarı tənəffüs yollarının vərəmi və döş qəfəsi daxil limfa düyünlərinin vərəmi də tənəffüs orqanlarının vərəminə aiddir. Amma tələbələrimizin bir çoxunun Avropaya və dünyaya inteqrasiyasını nəzərə alaraq Ümumdünya Səhiyyə Təşkilatının verdiyi və bütün dünyada qəbul olunmuş təsnifatı deyim ki, Ümumdünya Səhiyyə Təşkilatının verdiyi təsnifatda, hal-hazırda olan təsnifatda döş qəfəsi daxil limfa düyünlərinin vərəmi, yuxarı tənəffüs yollarının vərəmi və vərəm plevriti də digər orqan və sistemlərin vərəminə aiddir. Amma bir daha nəzərinizə çatdırım ki, keçmiş Sovet məktəbindən fiziatrların qurultayının qərarına əsasən həmin o 3 klinik forma tənəffüs orqanlarının vərəmi kimi təsnif olunur. Düzdür, Ümumdünya Səhiyyə Təşkilatının verdiyi təsnifat da tam stabil deyil, zaman-zaman dəyişən təsnifatdır. Amma hal-hazırda olan forması budur deyə bunu da diqqətinizə çatdırmaq istədim ki, məlumatınız olsun. Digər orqan və sistemlərin vərəmini əgər ümumilikdə 100% götürsək, gördüyünüz kimi təxminən yarısını sümük oynaq sisteminin vərəmi tutur. Praktikada da doğrudan da rastlaşdığımız hal ondan ibarətdir ki, ağciyərlərin vərəmindən sonra ən çox rast gəlinən sümük oynaq vərəmidir. Bundan sonra təxminən 40%-a qədərini sidik tənasül orqanlarının vərəmi, gözün vərəmi, beyin qişalarının vərəmi, periferik limfa düyünlərinin vərəmi, bağırsaq, periton, çöz limfa düyünlərinin vərəmi, dəri, dərialtı, pi toxumasının vərəmi və digər orqanların vərəmi müşahidə olunur. Vərəmin klinik formaları arasında ən ağır forma mərkəzi sinir sisteminin vərəmi və yaxud da vərəm meningitidir. Qeyd edeyim ki, vərəm meningitinin hansı regionda, hansı ərazidə çox rast gəlinməsi həmin regionda vərəmə görə epidemioloji vəziyyətin qeyri-qənaətbəxş olduğunu göstərir. Əbəs yerə deyil ki, bir çox müəlliflər vərəm meningitini vərəm infeksiyasının indikatoru adlandırır. Yəni, vərəmə görə epidemioloji vəziyyət gərgin olan yerdə vərəm meningiti ilə xəstələnmə göstəriciləri də yüksək olur. Bildirim ki, vərəm meningiti həm birincili, həm də ikincili olur. Təxminən 5% halda vərəm mikobakteriyaları ilə ilk dəfə yoluxma nəticəsində yaranır. Və birincili vərəm meningitinin yaranması adətən KJB vaksinasiyasının, yəni adət elədiyimiz BCG vaksinasiyasının aparılmadığı hallarda və yaxud kəskin immunosupresiv vəziyyətdə olan şəxslərdə vərəm mikobakteriyaları ilə ilk dəfə yoluxma nəticəsində yaranır. 95% halda ikincili olaraq yaranır ki, ikincili yaranması da həm hematogen, həm də likvaragen yolla yayıla bilər, yarana bilər, yəni patogenetik olaraq. Hematogen yolla vərəm meningitinin yaranması
Vərəm infeksiyası limfotrop olduğu üçün limfa düyünlərindəki olan persiste etmiş mikobakteriyalar və yaxud da orqanizmdə olan hər hansı bir vərəm ocağında olan vərəm mikobakteriyaları limfaya və qana keçir, basilemiya olur. Venoz bucaqda qana düşəndən sonra limfa sistemindən basilemiya baş verir və qanla dövr edir. Qanla dövr edərək 4-cü mədəciyin dibində xariyadal kələfdə hematoensefalitik bariyeri keçərək haramiley mayesinin tərkibinə, yəni likforun tərkibinə düşür və onun axın istiqamətində gələrək beyin əsasının yumşaq qişasında spesifik iltihabi proses, yəni vərəm prosesi törədir. İkinci bir nəzəriyyə, likvarogen nəzəriyyə də deyirlər buna, beyin onurğa, beyin qişası və maddəsində olan kalsinatların, vərəmdən sonraki qalan qalıq dəyişikliklərin, hansı ki bunları ilk dəfə McCordock və Rich öyrəndiyi üçün Rich ocaqları da deyirlər buna, bu Rich ocaqlarının yenidən aktivləşməsi və yaxud da eksaserbasiyası nəticəsində orada olan vərəm mikobakteriyaları likvorun tərkibinə düşür və onun axın istiqamətində gələrək yenə də beyin əsasının yumşaq qişasında spesifik iltihabi proses törədir. Amma qeyd edeyim ki, likvarogen nəzəriyyənin olması üçün nə zamansa ilkin olaraq hematogen nəzəriyyənin olması mütləqdir. Çünki likvarogen nəzəriyyədə olan Rich ocaqları nə zamansa hematogen nəzəriyyə ilə o patogenetik yolla yaranan vərəm prosesinin sağalması nəticəsində yerində qalan ocaqlardır. Başqa sözlə, kalsinatlardır. Vərəm meningitinin 3 forması var. Baziliar forması, ikinci meningoensefalit forması və üçüncü spinal forma. Baziliar forma beyin əsasının yumşaq qişasında spesifik iltihabi prosesin olmasıdır ki, bundan sonra proses əgər bu mərhələdə aşkar olunub müalicə olunmazsa, prosesin beyin toxumasına da keçməsi baş verir ki, buna meningoensefalit deyilir. Əgər proses inkişaf edərək onurğa beyni də prosesə cəlb olunarsa, buna spinal forma, meningoensefalomielit və yaxud da leptopaxomeningit də adlandırılır. Qeyd edeyim ki, vərəm meningitinin kliniki gedişində 3 mərhələ ayrıd edilir. Birinci mərhələ prodromal mərhələdir ki, ikinci mərhələ qıcıqlanma mərhələsi, üçüncü isə parez və iflişlər mərhələsi. Prodromal mərhələdə adətən ümumi intoksikasiya əlamətləri, hərarətin yüksəlməsi və səbəbsiz fantanvari qusmanın olması, baş ağrılarının olması və vərəm üçün xas olmayan, kəskin gedişlə xarakterizə olunan bir kliniki gedişin olmasıdır. Qeyd edeyim ki, əgər vərəmin bütün klinik formaları üçün klinik əlamətlər ləng, süst, gedişli olan bir formada deyiriksə, vərəm meningiti üçün bu əlamətləri demirik. Çünki vərəm meningiti daha kəskin, gedişli olur və meningizm əlamətlərinin olması ilə səciyyələnir. Meningiyal əlamətlər müsbət olduğuna, güclü, yüksək hərarət olduğu, güclü baş ağrıları, səbəbsiz fantanvari qusmanın olmasına əsasən, bu xəstələr əksər hallarda həkimə müraciət edirlər və həkimə müraciət etdikdə isə ya infeksiyon, çünki yüksək hərarət olduğuna görə, yəni yoluxucu xəstəliklər olan şöbəyə, bir çox hallarda isə reanimasiya şöbələrinə yerləşdirilir. Və bir şey diqqətinizə çatdırmaq istəyirəm ki, vərəm meningiti olan xəstələrdə xəstənin vəziyyətinin ağırlaşmasına səbəb kəllə daxili təzyiqin artması və beyin ödəminin olmasıdır. Bu, bəzi hallarda mən də bir neçə dəfə rastlaşmışam ki, xəstəni hər hansı bir xəstəxanadan və yaxud da ki, rayonlardan, ucqar bir yerdən göndərəndə, yəni vərəm meningitinə şübhəli olub göndərəndə, bəzən həkimlərimiz vena daxili infuziya altında göndərir. Düzdür, dezintoksikasiya lazımdır və köçürülən maye ilə xaric olan maye arasında tarazlığı bərpa etməklə, tarazlığı qorumaqla dezintoksikasiya müalicə olunmalıdır. Amma bəzən xüsusilə də spinal formasında bu funksiyalar pozulmuş olur və nəticədə köçürülən mayenin depolaşması, kəllə daxili təzyiqin, ödəmin artması xəstənin vəziyyətini daha da ağırlaşdırır. Yəni, buna xüsusi fikir vermək lazımdır. Vərəm meningiti haqqında belə bir fikir mövcuddur ki, əgər vərəm meningiti ilk bir həftə ərzində diaqnoz qoyulub müalicə olunarsa, tam sağalar. Əgər bu ikinci həftə baş verərsə, sağalar amma qalıq dəyişikliklər qalar. Yəni, hərəkətində, nitqində müəyyən qüsurlar olar.
Əgər 3-4 həftədən sonra vərəm meningiti diaqnozu qoyulsa, aparılan müalicədən asılı olmayaraq %100 letallıqla nəticələnir. Bütün xəstəliklərdə belədir. Nə qədər erkən diaqnoz qoyulsa, müalicənin effektivliyi bir o qədər çox olur, yüksək olur. Amma vərəm meningitində xüsusilə buna önəm vermək lazımdır. Və diaqnostikada likvorun müayinəsinə xüsusi fikir vermək lazımdır. Zülalların miqdarının artması, hansı ki bunu ekspres təyin eləmək üçün Pandi, Nonne Apertin sınaqlarından istifadə olunur. Təzyiqin artmasına əsasən likvorun təzyiqinin artması müəyyən olunur. Bəzi hallarda vərəm mikobakteriyalarını, xüsusilə polimeraz zəncirvari reaksiya vasitəsilə təyin etmək mümkün olur və bir diaqnostik xüsusiyyəti diqqətdən qaçırmaq olmaz ki, vərəm meningiti kimi ağır formalarda bəzən tuberkulin sınaqları, mantu sınağı mənfi ola bilər. Yəni, mənfi anergiya ola bilər. Bu da bəzi hallarda səhvən prosesin vərəm mənşəli olmadığına şübhəni yarada bilər. Amma bilin ki, immunitetin kəskin zəifləmiş halı olan vərəmin klinik formalarında, o cümlədən də vərəm meningitində də mənfi anergiya ola bilər. Və götürdüyümüz likvoru saxladıqda təxminən 12-24 saatdan sonra hörümçək toruna bənzər pərdənin düşməsi, yəni iri dispersli zülalların çökməsi nəticəsində olan bu spesifik dəyişiklik də meningitin vərəm mənşəli olmasını düşündürür. Sümük oynaq sisteminin vərəmi haqqında qeyd edeyim və ya da qeyd elədiyim kimi vərəmin klinik formaları arasında tənəffüs orqanlarının vərəmindən sonra ən çox rast gəlinən sümük oynaq sisteminin vərəmidir. Və sümük oynaq sisteminin vərəmi içərisində ən çox spondilit, koksit və qonit müşahidə olunur. Yəni, onurğanın, bud çanaq oynağının və diz oynağının vərəmi. İmumi şəkildə bir şey diqqət edə çatdırım ki, bütün orqan və sistemlərin vərəmi zamanı olan əlamətlər həmin orqanın qeyri-spesifik iltihabı prosesində olan əlamətlərin daha süst, ləng gedən və tədricən inkişaf edən xroniki gedişi ilə xarakterizə olunur. Və təbii ki, vərəm intoksikasiyası üçün xas olan nisbi patognomonik əlamətlər də eyni ilə tək tənəffüs orqanlarının vərəmində deyil, digər orqanların vərəminin hər birində müşahidə oluna bilər. Yəni, yaş-yastıq simptomu dediyimiz gecənin ikinci yarısı, kürək-ənsə nahiyəsinin tərləməsi, axşamlar subfebril hərarətin olması, ümumi halsızlıq, zəiflik əlamətlərinin qabarıq biruzə verməsi. Sümük oynaq vərəminin 3 mərhələsi var. Pre-artritik, yəni oynaq önü, artritik, oynaq və oynaq sonrası. Qeyd edeyim ki, son dövrlərdə həm sümük oynaq sisteminin vərəmi, həm də digər orqanların vərəmi nisbətən daha çox aşkarlanır. Çünki daha çox rast gəlinir deməyim, bəlkə də doğrudan da daha çox aşkarlanır. Çünki diaqnostik imkanların artması hesabına müəyyən eləmək də daha asan olur. Və ümumilikdə isə digər orqanların vərəminin diaqnostikası ağciyərlərin, tənəffüs orqanlarının vərəminə nisbətən çətindir. Bunu da etiraf edeyim. Çünki tənəffüs orqanlarının vərəminin müayinəsi və diaqnostik meyarları daha asandır. Amma digər orqanlarda yanaşı olan müayinələrdən, biopsiya materiallarından, əgər fistula yaranıbsa, fistuladan gələn irinin tədqiqinə əsasən, məsələn, gen ekspert müayinəsi vərəm mikobakteriyalarının tapılması üçün, bəzi hallarda quantiferon tibbi gold sınağı vasitəsilə vərəm mikobakteriyalarının orqanizmdə olmasını, yəni mikobakterium tuberkulozis kompleksinin olmasına əsasən, bəzən isə ex-juvantibus müalicə əsasən dəqiqləşdirmək mümkün olur. Sidik tənasül orqanlarının vərəmi haqqında bir neçə kəlmə deyim. Qeyd edeyim ki, sidik tənasül orqanlarının vərəmi də digər orqanların vərəmi içərisində sümük oynaq sisteminin vərəmindən sonra ən çox rast gəlinən bir formadır və vərəm infeksiyasının sidik tənasül orqanlarına keçməsi hematogen, limfogen və urinogen yolla, yəni urinogen yol dedikdə sidiklə bir böyrəkdə olan vərəm prosesinin sidik kisəsinə və retroqrad yolla digər böyrəyə keçməsi müşahidə oluna bilər. Və böyrəklərdə vərəm adətən kavernoz halda, yəni ağciyərlərdə olan kavernoz vərəm formasında olur. Və klinik əlamətləri sidik tənasül orqanlarının infeksiyalarına xas olan, amma xronik ləng gedişli əlamətlərlə səciyyələnir.
Diagnozun qoyulmasında sidikdə verən mikobakteriyalarının tapılmasının önəmi böyükdür, amma bir şey diqqətdən qaçırmaq olmaz ki, bəzən sidik yollarında saprofit olan, məsələn, mikobakterium smegmatum olur ki, adi silinin mikroskopiyası vasitəsilə bu təyin oluna bilər, çünki bu da turşuya davamlıdır və səhvən prosesin verən mənşəli olması anlamına gələ bilər. Amma verən mikobakteriyalarının tipinin təyin olunmasına əsasən bunu fərqləndirmək və müəyyən eləmək mümkündür. Qadın cinsi orqanlarının vərəmi haqqında bir neçə kəlmə deyim ki, gündəlik praktikamızda olmasa da, amma nisbətən demək olar ki, hər il rast gəldiyimiz hallardan biridir. Xüsusilə də qeyd edeyim ki, qadın cinsi orqanlarının vərəmi ikincili sonsuzluğun yaranmasının əsas səbəblərindən biridir. Çünki vərəm prosesi hansı orqanda olursa olsun, həmin orqanda birləşdirici toxmanın inkişafının stimulyasiyasına, başqa sözlə fibroblastların stimulyasiyası nəticəsində bitişmələrin əmələ gəlməsi ilə xarakterizə olunur. Yəni, harda olursa olsun, istər ağciyərlərdə, istər plevrada, istər beyin qişalarında, harda olmağından asılı olmayaraq, vərəm zamanı çapıq toxması, birləşdirici toxma çox inkişaf eləmiş olur. Ginekoloji orqanlarda olduqda isə, bu birləşdirici toxmaların inkişafı hesabına boru keçiriciliyinin pozulması və nəticədə ikincili sonsuzluğun yaranması olur. Və bir çox hallarda bu ikincili sonsuzluğun səbəbinin vərəm olması gecikmiş, sonradan müəyyən olunur. Hətta bəzən olubdur belə hallar ki, sonsuzluq səbəbindən süni mayalanma olunubdur və süni mayalanmadan sonraki hamiləlik dövründə vərəm prosesi progressivləşib və nəticədə vərəm meningiti hətta yaranan, bax belə hallar olubdur. O xəstələrdə müayinə nəticəsində ginekoloji orqanların vərəmi olduğu müəyyən olunub. Yəni, belə hallar da olur ki, buna görə də bu diqqətdən qaçmamalıdır ki, ginekoloji orqanların vərəmi də əksər hallarda sonsuzluğun yaranmasının, ikincili sonsuzluğun yaranmasının əsas səbəblərindən biridir. Ətraf limfa düyünlərinin vərəmi haqqında bir neçə kəlmə deyim. Vərəm mikobakteriyaları limfatropdur. Yəni, limfa düyünlərinin daha çox zədələnməsinə səbəb olur. Hətta vərəm mikobakteriyaları ilə yoluxmuş amma xəstələnməmiş şəxslərdə vərəm mikobakteriyaları limfatrop olduğu üçün persistə etmiş şəkildə limfa düyünlərində qalır. Daha çox döş qəfəsi daxil limfa düyünlərində, ətraf limfa düyünlərində, mezenterial limfa düyünlərində və s. Bu baxımdan ətraf limfa düyünlərinin vərəmi də çox rast gəlinən patologiyalardan və yaxud da vərəmin klinik formalarından biridir. Daha çox boyun, çənə altı, qoltuq altı və qasıq limfa düyünlərinin vərəmi müşahidə olunur. Qeyd edeyim ki, 3 forması var. İnfiltrativ, kazioz və induratif forması. İlk olaraq infiltratların əmələ gəlməsi, kazioz nekrozun formalaşması, sonra isə sorularaq düyün şəklində induratların formalaşması. Qeyd edeyim ki, bəzi hallarda ətraf limfa düyünlərinin vərəmi digər orqanların, məsələn, ağciyər vərəmi ilə yanaşı, bəzi hallarda isə ayrıca bir klinik forma kimi də müşahidə oluna bilər. Diagnozun qoyulmasında əsas diagnostik meyar biopsiya materialında vərəm çöplərinin və yaxud spesifik iltihabi proses üçün xas olan patomorfoloji dəyişikliklərin, yəni vərəm qabarcığı, kazioz, nekrozun olmasının təyin olunmasına əsasəndir. Praktiki olaraq bir nüansı diqqətinizə çatdırım ki, ətraf limfa düyünlərinin vərəminin müalicəvi effektivliyi, məsələn, ağciyər vərəminin müalicəsinin effektivliyinə nisbətən daha ləngdir. Yəni, prosesin sorulması daha ləng, daha tədricən, daha uzun müddət tələb eləyir. Amma ümumilikdə götürəndə isə konservativ müalicəsi mümkündür. Bəzi hallarda iri induratlar olanda, bəzi hallarda fistula yaranıb, kosmetik defektlər yarananda cərrahi müalicənin də aparılması qaçılmazdır. Dəri-dəri altı pi toxumasının vərəmi, bu da rast gəldiyimiz patologiyalardan biridir. Vərəm infeksiyasının dəri-dəri altı pi toxumasına keçməsi limfagen, hematogen və təmas yolu ilə baş verir. Birincili və ikincili olmaqla iki yerə bölünür
Və dəri vərəmində alma jelesi və zond simptomları müsbət olur. Zond simptomu dedikdə, zondla bastıqda zondun yerinin çökük şəkildə qalması. Alma jelesi simptomu dedikdə isə, həmin dərdi olan patoloji dəyişiklik nayihəsindən götürülən yaxmanın iki əşya şüşəsi arasında sıxıb sürüşdürdükdə alma jelesinə bənzər olan görüntünün olmasıdır. Bu xəstələr sözsüz ki, daha çox dəri zöhrəvi həkimlərinə müraciət edirlər. Bəzi hallarda uzun müddət xroniki dəri xəstəliyi kimi müalicə olunur. Kəskinləşmələrin azalması, aparılan iltihab əleyhinə müalicə nəticəsində müəyyən qədər sönməsi və sonra kəskinləşməsi olur. Bəzi hallarda isə vaxtında diaqnoz qoyulur. Ona görə də xarakterik görüntüsü olan, xarakterik xüsusiyyətləri olan və yaxud da ki, dəri-dəraltı pi toxmasının vərəminə şübhə olduqda yaxmanın götürülüb və yaxud da biopsiya materialı götürülüb, materialda spesifik patomorfoloji dəyişikliklərin olması və yaxud da gen ekspert müayinə nəticəsində vərəm çöplərinin təyininə əsasən diaqnozu təyin eləmək mümkündür. Bağırsaq, periton, çöz, limfa düyünlərinin vərəmi haqqında bir neçə kəlmə deyim. Qarın boşluğu orqanlarında da vərəm prosesi çox rast gəldiyimiz, xüsusilə də cərrahlara müraciət edib aşkar olunan və bizə yönləndirdikləri patologiyalardan biridir. Vərəm infeksiyasının bağırsaq, periton və çöz limfa düyünlərinə keçməsi sputagen, limfagen və hematagen yolla ola bilər. Sputagen yolla, yəni bəlğəmlə adətən ağciyər vərəmi olan xəstələrdə ifraz olunan bəlğəmi udması nəticəsində baş verir. Limfagen və hematagen yolla isə ağciyərlərdə və yaxud da digər orqanlarda olan vərəm prosesinin limfa və qan damarları vasitəsilə yayılması ilə əlaqədar olaraq yaranır. Həm birincili, həm də ikincili ola bilir. Xüsusilə eksudativ peritonitlər birincili də ola bilər. Çöz limfa düyünlərinin vərəmi bəzən birincili də olur. Və bu birincili olduğu halda təbii ki, bu formalar uşaq və yeni yetmə yaşlarında daha çox rast gəlinir. Bağırsaqlarda vərəm prosesi adətən iliosekal nayihədə daha çox müşahidə olunur. Və ümumi intoksikasiya əlamətləri dispeptik əlamətlərlə səciyyələnir. Peritonun vərəmi plevranın vərəmi kimi eyni ilə fibrinoz və eksudativ olur. Çöz limfa düyünlərinin vərəminin də infiltrativ, kazioz və fibroz formaları var. Diaqnozun qoyulmasında təbii ki, vərəm üçün xas olan nisbi patognomonik əlamətlərin olması, prosesin xroniki tədricən inkişaf edən xüsusiyyətə malik olması və mantu sınağının, xüsusilə viraj olarsa əgər, quantiferon tibi gold sınağının götürülən materialda gen ekspert müayinəsi vasitəsilə vərəm çöplərinin və yaxud da biopsiya materialında vərəm üçün xas olan spesifik patomorfoloji dəyişikliklərin, yəni vərəm qabarcığı və kazioz nekrozun təyin olunmasına əsasən diaqnoz qoymaq mümkündür. Gözün vərəmi haqqında. Gözün vərəmi həm həqiqi, həm də allergik olur. Gözün allergik vərəmi dedikdə paraspesifik və yaxud da toksikoallergik reaksiya fonunda vərəm mikobakteriyaları ilə ilk dəfə yoluxma nəticəsində vərəm mikobakteriyalarının endotoksinlərinin təsiri nəticəsində yaranan keratokonyuktivit başa düşülür. Hansı ki, keratokonyuktivitdə götürülən materialda, yəni buynuz qişada və konyuktivadan götürülən materialda spesifik patoloji dəyişikliklər aşkar olunmur. Yəni, burada nə vərəm qabarcığı, nə kazioz, nekroz müşahidə olunmur. Həqiqi vərəmi dedikdə isə daha çox damarlarla zəngin olan uveit və xariaiditin olması səciyyəvidir. Bəzi hallarda gözün vərəmi, ağciyər vərəmi olan xəstələrdə ağciyər vərəmi ilə yanaşı, bəzi hallarda isə izolə olunmuş şəkildə də müşahidə oluna bilər. Vərəmin yanaşı gedən hallarla, fizioloji və patoloji hallarla müşahidə olunması haqqında bir neçə kəlmə diqqətinizə çatdırım. Vərəm və hamiləlik. Belə bir postulat formasında fikir mövcuddur ki, vərəmlə xəstə olan qız sağalana qədər ailə qurmamalıdır. Ailə qurursa, hamilə qalmamalıdır. Hamilə qalırsa, doğmamalıdır. Əgər doğursa, əmizdirməməlidir. Əslində, postulat formasında olan bu fikirlər bəzən qəribə, bəzən gülməli gəlsə də, amma bunun hər bir bəndində, hər bir hissəsində çox böyük reallıq və çox təəssüf ki, çox acı reallıq var. Çünki vərəmlə xəstə olan
qız ailə quracağı halda digər insanların da yoluxmasına səbəb olacaq və yeni mühitdə müalicəsi düzgün getmədiyi üçün özündə olan vərəm prosesinin də progressivləşməsinə səbəb olacaq. Əgər hamilə qalarsa, o halda müalicə doğru düzgün aparıla bilməyəcək. Birincisi ona görə ki, vərəm əleyhinə dərmanlar çox güclü teratogen təsirə malikdir və döldə müxtəlif anomaliyaların, qüsurların yaranmasına səbəb ola bilər. İkinci bir tərəfdən dölün inkişafı vərəm prosesinin progressivləşməsinə səbəb olacaq. Hətta bəzən aktiv vərəm olmayan qadınlarda da hamiləlik dövründə xüsusilə dölün skeletinin formalaşması zaman, əgər qadın nə zamansa, hətta uşaq yeni yetmə yaşında vərəm xəstəliyi keçirib və yerində kalsinat, məsələn, qon ocağı qalıbsa, hamiləlik dövründə dölün skeleti formalaşan zaman kalsiyuma tələbat artdığından dekalsinasiya ola bilir. Yəni, həmin kalsiyum duzlarının əriməsi ola bilir ki, bax, bu da vərəm prosesinin aktivləşməsinə səbəb ola bilər. Başqa bir tərəfdən uşaq inkişafı təbii ki, normal olmayacaq və doğduqdan sonra əmizdirməmək o baxımdan tövsiyə olunmur ki, anadan dölə vərəmin keçməsi yalnız iki halda. Anada ya hematogen səpələnmiş, ya da tənasül orqanlarının aktiv vərəmi olduqda ola bilər. Qalan bütün hallarda vərəm prosesi yalnız yeni doğulmuş halında, yəni doğulduqdan sonra keçə bilər. Bu da aerogen yolla uşağı əmizdirən, ona qulluq eləyən zaman baş verir. Hamiləliyin vərəmin gedişinə çox cüzi bir müsbət tərəfləri də vardır ki, anabolik proseslərin güclənməsi və hamiləliyin ikinci, üçüncü trimestrində xüsusilə hamiləliyin təbii pneumoperitoneum rolunu oynaması, yəni diafragmanı sıxması nəticəsində ağciyərlərin sıxılması və əgər destruksiya varsa, prosesin sorulmasına, yaxşılaşmasına səbəb olan müsbət nəticə olması baxımından. Vərəm və qits haqqında bir neçə kəlmə deyim. Qits zamanı bildiyimiz kimi T-helper suppressor nisbəti dəyişir. Yəni, normada əgər 2-nin 1-ə nisbətindədirsə, yəni helperlərin sayı suppressorların nisbətindən 2 dəfə çox, helperlər 60-70%-ini, 30%-ə qədərini isə suppressorlar təşkil elədiyi halda qits zamanı bu nisbət dəyişir, helperlər azalır, suppressorlar artır və nəticədə infeksiyalara, o cümlədən də hüceyrə daxili infeksiyalara həssaslıq artır. Vərəm də hüceyrə daxili infeksiyalar qrupuna aid olduğu üçün qits olan şəxslərdə vərəm mikobakteriyaları ilə yoluxduğu halda böyük ehtimalla vərəmlə xəstələnir. Təbii ki, prognozu xoş deyil, proses adətən progressiv və yayılmağa meyilli olan gedişlə xarakterizə olunur. Çox təəssüflə qeyd edeyim ki, bəzən praktikamızda rastlaşırıq qits və vərəm olan xəstələrə. Əksər hallarda qits olan xəstələrə sonradan vərəmin qoşulması zamanı müşahidə olunur. Amma bəzən vərəmlə bağlı şikayətləri ilə müraciət edir və müayinə nəticəsində yanaşı qitsin də olduğu müəyyən olunur. Amma böyük ehtimal ki, həmin şəxslərdə də əvvəlcədən qits olubdur, sonradan vərəm qoşulub, vərəmin aktiv forması inkişaf edibdir. Müalicəsi hər iki patoloji prosesin yanaşı olaraq müalicəsinin aparılması ilə şərciyyələnir. Şəkərli diabet vərəm xəstələnməyə görə əsas risk qrupuna aid olan xəstəliklərdən, patologiyalardan biridir. Qeyd edeyim ki, şəkərli diabet olan şəxslərdə vərəmin rast gəlinməsi digər şəxslərə, insanlara nisbətən 6 dəfə və daha çoxdur. Və klinik gedişi xüsusiyyətləri daha progressiv, müalicəyə daha pis tabi olan, daha ciddi rejim və müalicə tələb eləyən bir prosesdir. Məsələn, əgər biz vərəm üçün xəstələrə qidalanma dedikdə daha yaxşı qidalanmasını nəzərdə tuturuqsa, trofikası yaxşı olsun tuturuq deyiriksə, amma şəkərli diabetdə şəkərin qanda səviyyəsini artıran qidalardan uzaq olmaq, pəhrizi qorumaq deyirik. Yalnız elə bu fikirlə bu prosesin nə qədər çətin olduğunu düşünmək olar. Bəzi vərəm əleyhinə dərmanlar, məsələn, izoniazid qanda şəkərin səviyyəsinin artmasına səbəb olur və s. Ona görə də bu fikirlərim heç də o düşüncəni yaratmamalıdır ki, bu xəstələr müalicə olunmur. Xeyr, olunur. Sadəcə daha ciddi yanaşmaq, daha ciddi bir müalicə sxemi rejimi təyin eləmək və xəstələrdən də asılı olan qidalanmasında, rejimində elə etməlidir ki, vərəm prosesinə
və şəkərli diabetin hər ikisinə müsbət təsir eləyən bir ortaq həyat tərzi, qidalanması və müalicə sxemi olsun. Vərəm zamanı sinir psixopozunluqlar haqqında bir neçə kəlmə deyim. Çox təəssüflə qeyd edirəm ki, bəlkə də burada bizim də təbii ki, günahımız böyükdür ki, vərəmə görə olan marifləndirici tədbirlərin, mariflendirmə səviyyəsinin o qədər də yaxşı olmaması səbəbindən cəmiyyətimizdə vərəm xəstələrinə qarşı bir stigma, bir fobiya mövcuddur. Yəni, hətta xəstələr bəzən olur ki, mən də bir neçə dəfə rastlaşmışam ki, müayinə eləyən zaman özü deyir ki, həkim nə olar? Demə ki, səndə vərəmdir, amma de ki, səndə xərçəkdir, öləcəksən, amma vərəm demə. Çünki vərəm xəstələrinə qarşı cəmiyyətdə olan münasibətin pis olması, ilk olaraq vərəm xəstəliyi deyən kimi düşüncəmizə yaşayış şəraiti, həyat tərzi normal olmayan, alkoqolik, narkotik istifadəçisi, həbsxanada olan və s. kimi bu qrupdan olan insanların gəlməsi, bax bu düşüncənin yaranmasında çox böyük təsiri var. Qeyd edeyim ki, hər kəs xəstələnə bilər, heç birimiz vərəm xəstəliyi ilə xəstələnmədən sığortalanmamışıq. Bu baxımdan da bu xəstələrə qarşı münasibətin belə olması əslində düzgün deyil. Hansı ki, bu düşüncə, bu yanaşma xəstələrdə ciddi sinir psixopozunluqların yaranmasına səbəb olur. Belə ki, vərəm zamanı sinir psixopozunluqlar 3 qrupa bölünür. Birinci, vərəmin diagnostikası ilə bağlı, bəyər söylədiyim əlamətlərlə, düşüncələrlə yanaşı. Dəri və sümük vərəmində yaranan kosmetik defektlərlə əlaqədar olaraq yaranan psixogen reaksiyalar. Vərəm prosesi zamanı intoksikasiyadan yaranan vərəm mikobakteriyalarının toksinlərinin təsiri nəticəsində yaranan sinir psixopozunluqlar və vərəm əleyhinə dərmanların təsiri nəticəsində yaranan psixopozunluqlar. Qeyd edeyim ki, vərəm əleyhinə dərmanların böyük əksəriyyəti toksiki, o cümlədən çox güclü neyrotoksiki təsirə malik olan dərmanlardır. Ona görə də bəzi xəstələrdə o dərmanların istifadəsi nəticəsində çox ciddi sinir psixopozunluqlar yaranır. Belə olduğu halda ya o dərmanların qəbulunu dayandırıb başqa dərman preparatlarla əvəz eləmək, əgər yüngüldürsə, nevropatoloq və yaxud da ki, psixiatrlarla konsultasiya etmək tövsiyə olunur. Diqqətinizə görə təşəkkür edirəm. Hər gün yeni bilik əldə etməyə çalışın.